Salam əziz dördüncülər, dördüncü sinif riyaziyyat dərsindən izahlara devam edirik. Mövzumuz məsələ həllinin bəzi üsulları. Məsələ həllinin bəzi üsulları, yəni biz bir neçə üsulla tanış olarıq və bu üsullara uyğun olaraq tapşırıqlar yeni, məsələlər yeni itirərik. Məsələni həll etmək üçün əsas qaydalar var ki, bu qaydalara əməl etməliyik və bunları bilməliyik. Birinci məsələni oxuyub anlamadı. Yəni oxuyub anlamamız yaxşı olmalıdır ki, güclü olmalıdır ki, məsələni oxuduqdan sonra nə danışıldığı, məsələdə nə soruşulduğu, nələr qeyd olunduğunu anlayaq. Və bu anladıqlarımıza görə məsələnin planını qururuq. Daha sonra qurduğumuz plana görə məsələni həll edirik və sonda da nə edirik, yoxlayırıq. Deməli, bu qaydalar ardıcıllıqla getmiş olur. Bizə bir tövsiyə verilib, oxuyaq görək nə yazır. Yazır ki, məsələnin həllinin əsas mərhələlərindən biri həlli üsulunun seçilməsidir. Yəni ki, biz hansı üsulla bu məsələni həll etmiş olarıq. Seçilmiş üsulla məsələni həll etmək mümkün olmadıqda, üsulu dəyişib məsələni yenidən həll etmək, yəni başqa bir üsul seçirik. Adətən məsələləri bir neçə üsulla həll etmək olur. Yəni məsələnin bir neçə həll üsulları olur. Onlardan bəziləri ilə tanış olun və verilmiş məsələləri uyğun üsullarla həll edin deyir. İlk üsul şəkil çəkməklə məsələ həll edir. Şərtə baxırıq. Yazır ki, verilənlər əyanı olaraq təsvir edilir. Yəni ki, şəkil çəkilir və məsələ onlar arasındakı əlaqədən istifadə etməklə həll olunur. Nümunə bir məsələ verilib, bu nümunə məsələ ilə tanış olaq. Yazır ki, küçə dirəyinin hündürlüyü 3 metrdir. Ev dirəkdən 4 dəfə, çinar ağacından 3 dəfə hündürdür. Avtomobilin hündürlüyü isə ağacın hündürlüyünün 2-də 1 hissəsinə bərabərdir. Avtomobilin hündürlüyünü nə qədərdir? Verilmiş məsələyə görə şəkil çəkilmişdir. Bu şəkilə görə biz dirəyin hündürlüyünü bilirik. Yəni, nələrdən danışırıq? Şəkil çəkilib, dirəyin hündürlüyündən dirək planımızı qururuq. Daha sonra evin hündürlüyü, ev. Daha sonra ağacın hündürlüyündən danışılır, ağacı yazırıq. Və ən sonda da bizdən istənilən avtomobilin hündürlüyüdür, avtomobil yazmış oluruq. Hər birini həll edərkən, yəni bizim qarşımıza çıxdıqsa verilən şərtləri yerinə yetirmiş oluruq. Dirəyin hündürlüyünü bilirik. Dirək nə qədərdir? 3 metr. 3 metrdir. Bunu bilirik və biz bilirik ki, ev dirəkdən 4 dəfə hündürdür. Yəni bu ortada olanları çıxsaq, yəni ev dirəkdən 4 dəfə hündürdür. Bunları bilirsək, ona görə də ilk olaraq evin hündürlüyünü tapmış oluruq. İlk şərtimiz, istəsiz yazada sözlə də yaza bilərsiniz ki, evin hündürlüyü nə qədərdir? Mən yazmıram. Siz yazmaq istəsəniz yaza bilərsiniz. Zaten biz evin hündürlüyünü tapırıq. Evin hündürlüyünü tapmaq üçün, yəni istəyirsiniz bu birini yazın. Evin hündürlüyü neçə metrdir? Metrdir. Bu buradan çıxsın. Metrdir. Yəni yerləşmədi, qalsın. Tamam. Sualımızı qoyduq. Yəni şərtimizi evin hündürlüyünü tapırıq. Bir ki, evin hündürlüyü dirəkdən 4 dəfə hündürdür. Ona görə də dirəyin hündürlüyü 3 olduğuna görə 3-ü vurarıq 4-ə. Bu da eləcə neçə? 12. Deməli evin hündürlüyü oldu nə qədər? 12 metr.
Bunu bildik. Deyir, ev dirəkdən 4 dəfə hündürdü, çinar ağacından da 3 dəfə hündürdü. Əgər çinar ağacından 3 dəfə hündürdüksə, deməli nə olacaq? Tərsi olaraq çinar ağacı evdən 3 dəfə alçaq olacaq. Yəni evin hündürlüyü nə qədərdirsə, biz bunu 3 dəfə azaltsaq, ağacın, yəni çinar ağacının hündürlüyünü taparıq. Növbəti sual artıq yarandı ki, tapmalı olduğumuz şərt çinar ağacının hündürlüyü nə qədərdir? Yəni bu şərti istəsəniz yazarsınız, yəni yazdıqdan sonra həll edin. Evin hündürlüyündən çinar ağacı 3 dəfə qısadırsa, onda biz evin hündürlüyü 12-ni 3 dəfə azaldarıq, bölərik 3-ə. 12-ni də 3-ə böldükdə cavab alınacaq 4. Deməli ağacın hündürlüyü olacaq 4 metr. Növbəti avtomobil gəlir. Avtomobilin hündürlüyünü tapmalıyıq. Avtomobilin hündürlüyü isə deyir, ağacın hündürlüyünün 2-də 1 hissəsinə bərabərdir. Ağacın hündürlüyü 4-dür. 4-ün 2-də 1 hissəsini tapmaq üçün bölərik 2-yə, vururuq 1-ə. Bu da bərabərdir. Neçə etmiş olacaq? 2 metr etmiş olacaq. Deməli, avtomobilin hündürlüyü də 2 metr olmuş olacaq. Bundan sonra verilən tapşırıqları yerinə yetirdi. Mən şərtidim, şifahi olaraq dedim. İstəsə yaza bilərsiniz. Cavab yazırıq. Cavab. Avtomobilin hündürlüyü nə qədərdir? 2 metrdir. Mən bunu qısaca yazıram. Siz istəsəz geniş şəkildə avtomobilin hündürlüyü 2 metrdir yaza bilərsiniz. Biz bu nümunə məsələni yerinə yetirdik. Növbəti olaraq bizə məsələlər təqdim olunub. Aşağı hissədə görürük. 3 məsələ var və deyir ki, məsələləri göstərilən üsullarla həll edin. İlk məsələ, birinci məsələdə oxuyuruq görək nə yazır. Yazır ki, Lalə, Samir, Anar, Aynur və Səbinə dondurma növbəsinə dayandılar. Lalə, Anarla Səbinənin arasında dayandı. Növbədə sonuncu dayanan Samir isə Aynurdan sonra dayanmışdır. Anar növbədə birinci deyil, uşaqlar növbədə hansı ardıcıllıqla dayandılar? Biz, yəni şəkili çəkməyəm, mən şəkili çəkməkdə biraz çətinlik çəkirəm deyirik. Tamam, bura oldu nə? Dondurma satılan yer. Dondurma satılır. Neçə uşaqdır? 5 uşaqdır. Bu 5 uşağı biz təsəvvür edirik ki, bu 1, bu 2, bu 3, bu 4, bu da 5. Uşaqları necə? Bu birinci uşaq. Mən yuxarı, tamam, aşağı indirəcəm. Fərq etməz. Mən biraz çox yuxarıda çəkdim. Bu ikinci. Bu üçüncü. Bu dördüncü uşaq. Bu da beşinci uşaq. Biraz komik görünür. Amma bizə lazımdır ki, şəkil çəkək. İndirə bilərəm. Yəni, əslində, biraz çox yuxarıda çəkmişəm. İndirə aşağıda qalsın. Tamam. Biraz da yaxınlaşdıraq. İndi gəlin, bu 5 uşağın yerini bizdən istənilən uşaqlar növbədə hansı ardıcılıqla dayanıblar. Uşaqların adını da yəni tapdıqca qeyd etmiş olarıq. Birinci yer, ikinci yer, üçüncü yer. Yer də yaza bilərsiniz. Yəni birinci, ikinci, üçüncü, dördüncü uşaq və yaxud da uşaq da yaza bilərsiniz. Bu da 5-dir, bu da oldu 5-ci uşaq. Deyir ki, Lalə Anarla Səbinənin arasındadır. Bunu bildik. Amma hardadır, hansı yerdə Lalənin Anarla Səbinənin arasında hər şey bilinmir. Növbədə sonuncu dayanan Samir, artıq Samirin sonuncu olduğunu bilirik. Samir isə deyir,
Aynur'dan sonra dayanmıştır. Deməli, sonuncu Samir'dir. Yazırıq bura Samir. Bu sonuncudur. Kimdən sonra dayanıb? Aynur'dan sonra. Yəni bunun qarşısında Aynur'dur. Aynur. Bunu da qeyd etdik. Daha sonra baxırıq ki, deyir ki, Anar növbədə birinci deyil. Axı, Lalə Anarla Səbnənin arasında dayanıb. Burada 3 nəfər uşaqdan. Ortada dayanan kimdir? Lalədir. Lalə. Və məlum olur ki, əgər ki, ya birincidə Anar, ya da ki, üçüncü. Birinci Anar olmadığına görə, deyir ki, Anar növbədə birinci deyil. Deməli, üçüncü Anardır. Və birinci kim olacaq? Səbinə olmuş olacaq. Uşaqları qeyd etdikdən sonra birinci yazırıq kimdir? Səbinə. İkinci Lalə. Üçüncü Anar. Dördüncü Aynur. Və beşinci Samir. Uşaqlar növbədə hansı ardıcılıq dayanıb biz tapmış olduq. Bu qədər keçirik növbəti tapşırığa. Yəni növbəti məsələyə. Mənə elə gəlir ki, çətinliyiniz olmayacaq və şəkilləri çəkmədə elə yəni çox sadə üsulla çəkmiş olduq. Növbəti ikinci məsələyə baxırıq. Yazır ki, A şəhərindən B şəhərinə qədər yolun uzunluğu 120 kilometrdir. B şəhərindən C şəhərinə qədər yol, bundan 60 kilometr çox. C şəhərindən D şəhərinə qədər olan qədər yol isə 40 kilometr azdır. Bir daha deyirəm. A şəhərindən B şəhərinə qədər olan yolun uzunluğu 120 kilometrdir. Bu məlumdur. B şəhərindən C şəhərinə qədər yol bundan, yəni 120 kilometrdən 60 kilometr çox. C şəhərindən D şəhərinə qədər yol isə 40 kilometr azdır. Hər ikisi 120 kilometrindən müqayisə olunur. Biri 120 kilometrdən 60 kilometr çoxdur, digəri 120 kilometrdən 40 kilometr azdır. Və deyir, A şəhərindən çıxan avtomobil D şəhərinə qədər neçə kilometr yol gedər? Biz şəhərləri qeyd edəcək. Bu oldu A şəhəri. Bu oldu B şəhəri. Bu oldu C şəhəri. Bu da olsun D şəhəri. Tamam. A şəhərin yazaq A, B şəhərin yazaq B, C şəhərin yazaq C, D şəhərin də yazaq D. A-dan B-yə qədər yol nə qədərdir? 120 kilometrdir. B-dən C-yə qədər yol. Bundan 60 kilometr çoxdur. Deməli, biz B-dən C-yə qədər olan yolu tapırıq. B şəhərindən C şəhərinə neçə kilometrdir? Sualını da yaza bilərsiniz. Yazdıqdan sonra bilirik ki, 120-dən 60 kilometr çox olduğuna görə 120 kilometrin üzərinə 60 kilometr gəlmiş oluruq. Bu da bərabərdir 180 kilometr etmiş olacaq. Deməli, məlum oldu ki, B şəhərindən C şəhərinə 180 kilometrdir yol. Daha sonra deyir ki, C şəhərindən D şəhərinə isə bundan, yəni 120 kilometrdən 40 kilometr azdır. Deməli, biz bunu da tapmaq üçün neynirik? 120 kilometrdən çıxarıq 40 kilometri. Bu da bərabərdir 80 kilometr etmiş olacaq. Deməli, C-dən də D-yə qədər olan məsafə 80 kilometr olmuş oldu. Biz artıq A şəhərindən D şəhərinə qədər olan məsafəni tapa bilərik. Çünki bizdən A şəhərindən çıxan avtomobil D şəhərinə qədər neçə kilometr yol gedər sualına sualım verib bu suala cavab tapmaq üçün bu yolların cəmin bilməliyik. Ona görə də yazırıq 120 kilometr üstəgəl 180 kilometr üstəgəl 80 kilometr. Bu da bərabərdir. 120 üstəgəl 180 gəlsə 300, 300 üstəgəl 80 gələndə eləcə 380 kilometr.
Cavabda yazarıq ki, cavabımız nə olacaq? A şəhərindən çıxan avtomobil D şəhərinə qədər 380 kilometr yol gedər. Çalışma 2-ni də həll etmiş olduq. Davam edirik. Növbəti tapşırıq, növbəti məsələ ilə görək növbəti məsələ məsələdə nə yazır? Yazır ki, yol kənarında hər 6 metrdən bir ağac əkilmişsə, nəzərdə tutulan yol kənarında 8 ağac əkildi. Birinci və sonuncu ağac arasındakı məsafə nə qədərdir? Neçə ağac var? 8 ağac var. Hər ağac, yəni hər 2 ağac arasındakı məsafə nə qədərdir? 6 metr. Yəni hər 6 metrdən ağac əkilib. Birinci ağacı əkdik. Bu oldu birinci ağac. 6 metr aralıqda növbəti bir ağac əkilib. Yəni istəsəz biraz da bunu bəzəyin. Növbəti 6 metr aralıqda daha bir ağac əkilib. 6 metr aralıqda 8 ümumiyyətdə ağac əkilmiş olacaq. 1, 2, 3, 4, 5 əkmişik. 6 7 mi deyirəm ki, yer çatacaq. Bu da oldu 8. 1, 2, 3, 4, 5, 6, 7, 8 ağac əkilib. 8 ağac deyildi, əkmiş. Hər 2 ağac arasındakı məsafə nə qədərdi? 6 metrdir. Biz artıq bilirik ki, bir aralıq 6 metrdir. 6 metr, 6 metr, 6 metr. Mən 6 metrləri yazmadım. Siz yazarsınız yerləşmədiyinə görə biraz sıxışdırmışam. Neçədənə 6 metr var? Yəni neçədənə aralıq var? 7 dənə aralıq var. 1, 2, 3, 4, 5, 6, 7. Buradan bir şey bildik ki, aralıqların sayı ağacların sayından bir vahid azdır. 8 ağac var, amma 7 aralıq var. 7 aralıq var. Hər aralıq 6 metr olduğuna görə 6-nı vurarıq 7-yə. Birinci ilə sonuncu ağac arasındakı məsafə neçə metr olar? 6-nı vurduq 7 ilə neçə? 42 metr olmuş oldu. Bu da növbəti məsələnin həlli. Cavab yazarsınız ki, birinci və sonuncu ağac arasındakı məsafə 42 metrdir. Bunu da buradan silək. Artıq bunu da yaddan çıxartmayaq. Bir şey bildik ki, aralıqların sayı, yəni məsafə aralıqlarla ölçülür, ağaclarla yox. Ağacların sayına görə biz məsafəni tapa bilərik, amma yəni aralıqların sayını tapanda 8 ağac var, yəni həmişə aralıqların sayı bir vahid az olur. Məsələn, 2 dənə ağac, bilirik ki, 2 ağac nə qədər? 1 aralıq eləyir. 2 dənə ağac 1 aralıq. Deməli, aralıq 1 dənə azdır. 3 dənə ağac, onda 1 dənə 3-dən az, 2 dənə aralıq. 1 dənə də ağac, yəni 3, 4 ağac oldu, 4 ağac 3 aralıq. Deməli, aralıqların sayı hər zaman bir vahid az olur. Bizə biri sual versə ki, heç şəkil çəkmirik. Desə ki, 10 metr aralıqla ağac deməyək. Deyək ki, 20 dirək bastırılıb. Birinci ilə sonuncu arasında nə qədər olacaq? 10 metr aralıqla 20 dirək. Deməli, 20 dirək varsa 19 aralıq var. Hər aralıq 10 metrdirsə onu 19-a vuraraq da 20-yə vurmuş olmuruq. Verilmiş şərtə uyğun, yəni şəkil çəkməklə məsələ həll etmiş olduq. Keçirik digər həlli üsulu. Əlbəttə, tənlik qurmaqla məsələ həll edir. Ki, biz bu tapşırıqları yoxlamadıq. Siz istəsəz yoxlaya bilərsiniz. Yəni, həll etdikmi? Sonda bunun düzgün həll etdik, düzgün həll etmədik. Baxırıq ki, düzdürmü, düz deyilmi? Bunu bir daha analiz edib daha sonra nə edərsiniz?
qərar verəsə, bu doğrudur. Yəni tam əmin olmaq üçün. Təhlil qurmaqla məsələ həllində yazır, şərtdə deyir. Tapmaq tələb olunan kəmiyyət məhsul kimi qəbul edilir və məsələnin şərtinə uyğun olaraq təhlil qurulur. Təhlil həll etməklə axtarılan kəmiyyət tapılır. Yəni bizdən nə soruşulursa tələb olunan məhsuldur. Biz bilmirik. O bilməyəni yenirik. İstər kəmiyyət, istər hansısa bir ədəd olsun. Bu kəmiyyəti məhsul olaraq qeyd edirik və məhsulu nə ilə işarə edirik? Hərflərlə yazırıq. Biz daha öncədən bir ki, tənlik qururuqsa, tənlik həll etmək üçün həmin o dəyişəndən istifadə edirik ki, istənilən biz latın hərflərindən istifadə edə bilərik. Tamam. Nümunə verir. Yazır ki, Lalə və Elxan hər biri 6 bərabər hissəyə bölünmüş eyni ölçüdə 2 pizza aldılar. Elxan pizzanın 6'da 5 hissəsini, Lalə isə 6'da 3 hissəsini yedi. Lalə daha nə qədər pizza yesə, Elxanın yediyi qədər olar. Aşağı düşək, əslində bunun şəkili çəkilib, planı qurulub. Ona görə də bunu yaxınlaşdıraq ki, daha yaxşı başa düşək ki, nədən söz getmiş olur. Tamam. Aşağıda görürsünüz ki, pizza qeyd olunub. Biz bilirik ki, Elxan pizzanı, yəni 6 bərabər hissəyə bölünür bu pizza. Burada göstərilir. Elxan pizzanın 6'da 5 hissəsini, yəni bu 6 hissədən 5'ini yemişdir hissəsini. Lalə isə, yəni 2 dənə pizzada, bir dənə deyil. Lalənin pizzası da 6 bərabər hissəyə bölünüb, Elxanın pizzası da 6 bərabər hissəyə bölünüb. Lalənin, Elxanın yediyi burada göstərilir. Elxanındır. Yediyi 6'dan 5'i yeyilib, 6'da 5'idir. Bu da kimindir? Lalənindir. Lalə isə 6'da 3'ün yiyib. Deyir, daha nə qədər yesə, nə qədər yesə hələ ki bilmirik. Məhsuldur bizə. Deməli, Lalənin yedişlərinin üzərinə bu məhsulu da, yəni daha nə qədər yeməlidir, onu da əlavə etdikdən sonra gedib bərabər olacaq nə? İlxanın yediyi pizzaların sayına. Ona görə də bunun üçün məsələ həll edib, tənlik qurub, 6'da 3 Lalənin yediyi pizzaların üzərinə daha nə qədər yeməlidir, o yəni bilmədiyimiz x-i də əlavə etdikdən sonra bərabər olub nəyə? Elxanın yediyi pizzaların hissəsinə. Buradan da x bərabərdir. Biz bilirik ki, məxrəcləri bərabər olan kəsirləri çıxarkən məxrəc olduğu kimi qalır. Neyinirik? Əlbəttə ki, sürətdən sürət çıxılır. Yəni, buradan da x bərabər olacaq, davam etmiş olsaq, 6'da 5'dən 3 çıxanda 2 yiyəcək. Deməli, daha nə qədər yeməlidir? 6'da 2 hissəsində, yəni 2 hissədə yeməlidir ki, 6'da 2 hissədə yeməlidir ki, Elxanın yediyi qədər olsun. Yəni, yiyərsə olacaq. Yazır ki, məsələləri göstərilən üsulla həll edin. Göstərilən üsul nədir? Tənlik qurmaqla həll etməkdir. Birinci məsələ ilə tanış oluruq. Yazır ki, xalçanın uzunluğu 4 metrə bərabərdir. Anar xalçanın enini ölçüb sahəsinin 8 kvadrat metr olduğunu hesabladı. Xalçanın eni nə qədərdir? Biz bilirik ki, sahəni tapmaq üçün, yəni düzbucaqlı şəkildədir xalça, görürük burada, şəkildə var. Düzbucağın sahəsini tapmaq üçün uzunluğunu eninə və yaxud da enini uzunluğuna vururuq, sahəni tapırıq. Uzunluğu məlumdur bizə, 4 metrdir. Burada yazılıb, burada da göstərilib. Eni isə bilmirik. Bilmədiyimizə görə eni nə qədər olacaq? Eni isə x kimi götürmüş oluruq. Və deyirik ki, x uzunluq vurulsun 4,
bərabər olacaq neçəyə? 8-ə. Buradan da x bərabərdir. Məhsul vurğu tapmaq üçün hasili 8-i bölürük məlum vurğu 4-ə. X, yəni xalçanın eni bərabərdir. 8-i 4-ə böləndə eləyəcək 2. Məlum oldu ki, xalçanın eni nə qədədir? 2 metrdir. Cavabı tapmış olar. Əlbəttə, biz bunu yazmazdan öncə planı qurmalıydıq ki, yəni necə planı qurarıq? Nə yazırıq? Uzunluq yazırıq. Uzunluq. Nə qədədir uzunluq? 4 metr. Eni, bunu bilmirik, x-dir. Sahəsi nə qədədir? Bunu bilirik, 8 kvadrat metrdir. Buna görə də bilirik ki, enini uzunluğuna vursaq, sahəyə bərabər olar və bu qaydanı daha öncədən bildiyimizə görə tətbiq edib yazmış olduq. Mən şifahi demişdim planı, ona görə də yazılı yazmalıyıq. Siz də, yəni sizin üçün də, siz hər zaman yəni yazıb, planı yazıb daha sonra, yəni şifahi olar mı? Olar, yəni özümüz üçün yazırıqsa, plan qurmaqla yazaq, gələcəkdə də çətin məsələləri plan quraraq, planı orada qeyd edək ki, unuda bilərik, nəyisə yaddan çıxarda bilərik, şifahi olaraq tam, belə deyək də, olduğu kimi qeydlərimizi düzgün apara bilmərik. İki də yazır, Rasim müsabiqəsi, rəsim müsabiqəsi üçün alınan bütün rəngli karandaşlar 30 şagird arasında bərabər paylandı. Hər şagirdə 3 karandaş düşdü. Müsabiqə üçün neçə rəngli karandaş alınmışdır? Biz nələri bilirik? Bilirik ki, 30 dənə karandaş alınıb. Yəni, bütün şagirdlərə paylanılan karandaşların sayı 30-dur. Hər şagirdə 3 karandaş düşüb, amma neçə şagird olduğunu müsabiqə üçün neçə rəngli karandaş 30 şagirdə 30 karandaş 30 şagirdə 3 kar hərəsinə 3 karandaş düşdü. Müsabiqə üçün neçə rəngli karandaş aldı? Bildiklərimizi qeyd edirik. Deməli şagird sayını yazırıq. Şagird. Məlumdur mu şagird sayı? Bəli, 30-dur. Əla. Hər şagirdə nə qədər düşür? Hər şagird düşən karandaş. Belə də hər şagirdə düşən karandaş yazaq. Karandaş. 3-dür. İndi burada biraz yerləşmədi deyə. Tamam. 3. Və müsabiqədə neçə rəngli karandaş var? Cəmi karandaşların sayı. Cəmi karandaşlar bu da bilmədiyimizə görə neçə oldu? Bilmiriksə x-dir. Məhsuldur biz. Və biz bilmədiyimizi məhsul götürür. X götürək və yaxud da hər hansı hərfindən işarə edə bilərik. Bilirik ki, cəmi karandaşları hər şagirdə 3 dənə paylamaqla paylasaq 30 şagirdə çatacaq. Ona görə də yazırıq x karandaş 3 dənədən hər şagirdə paylanıldı, bölündü. Bərabər oldu neçəyə? 30-a şagirdlərin sayına. Yəni 30 dənə şagirdə çatmış oldu. Tənliyimiz hazırdır. Tənliyi həll edirik. Yazırıq x bərabərdir. X nədir burada? Məhsul bölünən. Məhsul bölünəni tapmaq üçün nə edirik? Qisməti bölənə vururuq. 30-u vurarıq 3-ə. X də bərabərdir. Neçə edəcək? 30-u 3-ə vursaq, edəcək 90. Deməli, 90 karandaş. Müsabiqə üçün neçə rəngli karandaş alınmışdır? 90 rəngli karandaş almışdır. Cavabı da burada yazmış olarsınız. Davam edirik.
3'te yazır. Samirin anası 2 10 manatlıq və 1 5 manatlıq pul ödəyib bir neçə kitab aldı. Hər kitabın qiyməti 5 manat olarsa, o neçə kitab aldı? Deməli, kitabların qiyməti. Qiyməti. On manat, yəni kitabların qiyməti 5 manat, 10 manat deyirəm. 5 manat. Kitablara verilən pul 10 və 5 manatlıq. 2 10 manatlıq, 1 5 manatlıqdır. Yəni bunu da hesablamış olsaq taparıq ki, yəni bunu tapmış olar. 2 10 manatlıq 2-ni 10-a vurarıq. Burada yazaq. 2 vurulsun 10 üstə gəl. Bir dənə də 5 manatlıq, bu da üstə 5 gəlsək bərabər olacaq neçəyə? 20 üstə gəl 5 bərabərdir 25 manat. Deməli kitablara verilən pul 25 manat. Növbəti neçə kitab alındı? Alınan kitabların sayı alınan kitablar. Sayı. Sayı isə x-dir. Buna görə də biz bilirik ki kitabların sayını kitabların miqdar qiymətinə vursaq verilən pula bərabər olacaq. Yəni qaydamız belədir. Miqdarı qiymətə vursaq bərabər olar dəyərə. Miqdar nədir? Say. Yəni əşyalara, alınan əşyaların sayı. Qiymət nədir? Bir əşyaya verilən pul. Biri 5 manat. Kitabın qiyməti bir dənəsinin qiyməti, yəni birinə verilən pul 5 manat. Dəyər nədir? Alınan əşyalara verilmiş cəmi pul. Ona görə də biz 5 kitab alıb miqdar vursaq, başa 5 kitab miqdar deyil bu. Qiymət 5, miqdar x, x dənədir. Vursaq x-ə, yəni miqdara, sayına bərabər olan verilən pula 25-ə. Buradan da təliyimiz hazırdır. X burada məhsul vuruqdur. Məhsul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölmüş oluruq. X də bərabər olacaq. Neçə 25-i 5-ə bölsək 5 etmiş olacaq. Deməli neçə kitab aldı? 5 kitab. Yəni alınan kitabların sayı 5 ədəd kitab alınmışdır. Davam edirik növbəti həll üsulu ilə. Gəlin növbəti həll üsulunu növbəti video izaha saxlayaq. Çünki həll üsulları da var hələ ki və biz bunların hamısını bir izahda izah eləsək uzun olacaq video, uzun çəkəcək. Saxlayırıq. Davamı mütləq olacaq. İzləyin. Davamı gələcək.